dostlar və hörmətli izləyicilər, salam. Bugün sizə rekonstruksiya işlərindən danışacağım. Kəngərli Ətko olaraq, əsasən sıfırdan proyektlər işləsək də, həm də köhnə tikililərin yenilənməsi ilə məşğuluq. Bu zaman məkanın yeni dizayn ilə yanaşı, həm də funksionallığı artırılır. Nümunə olaraq isə bugün sizə Türkan layihəsini təqdim edəcəm. Gördüyümüz şəkildəki söhbətgahın eni 4 metr, uzunluğu isə 7 metr təşkil edir. Komandamızla müzakirələr zamanı belə bir nəticəyə gəldik ki, mövcud tikilinin sağına və soluna 1 metr artırıb, önü isə sütunlar əlavə edərək 3 metr qarşıya çəkək. Bununla biz mövcud tikilinin sahəsini artırır, həm də sifarişçimizin istəyinə uyğun yeni mebel planlaşdırılması ilə funksionallığı artırırıq. Gördüyünüz kimi mövcud tikiliyə yüngül metal konstruksiyayla əlavələr edib ikinci mərtəbəni yaratmış olduq. Bununla belə sadə bir söhbətgahı tamamilə yay və qış istirahat zonasına çevirmiş olduq. Nəzərə alsaq ki, məkanımız dəniz kənarında yerləşir. Həm mənzərə görünümü üçün, həm də yay aylarında terras kimi istifadə etmək üçün gördüyünüz kimi sürgülü qapı sistemindən istifadə olunub. Yay və qış aylarında günün əsas hissəsini məhz bu məkanda keçirdiyimizi nəzərə alaraq döşəmədə keramik qranitdən istifadə etmişik. Bu zaman döşəməmiz uzun ömürlü olmaqla yanaşı, eləcə də təmizlənməsi daha rahat olur. Bundan əlavə keramik qranit həm də qış aylarında istiliyi təmin etmək üçün isti döşəmə sistemini yaratmağa imkan verir. Görmüş olduğunuz bu hissədə şam yeməyi masası yerləşdirmişik. Şam yeməyi masasının arxasında bar və daxilində kiçik mətbəx mövcuddur. Planlaşdırmaya uyğun olaraq məkanın sağ tərəfində lounge zone yerləşdirmişik. Gördüyünüz kimi interyerdə yaşıllıqdan və yaşıl rənglərdən çox istifadə etmişik. Bu da konfortluğa və xoş abuhavaya zəmin yaradır. Yaşıllıq, ümumilikdə yaşıl rəng insan ruhunu qidalandırır. Beləliklə, geniş izahat verdiyimiz bu proyekt onu göstərir ki, biz sizin daşınmaz əmlakınızı rekonstruksiya edərək yeni nəfəs verib həm funksionallığı artırır, həm də tendensiyada olan yeni üslubu tətbiq edirik.